Maalesef YouTube'dan ham savaşlar ve bu cinslerle YouTube başladığından anladığımız gibi YouTuber görüşürlüğü. Yani şey bir de demiştim 20 lira abone de saçımı keserliydim. Yani sözüm sözü keserliydim saçımı. Şimdi bakın askıya bakın. Ne dedi? Birazdan göstereceğim size o askerini. Yani bir de şey YouTuber görüşürlüğü. Bence yaxşı olar inşallah. Nihad Əliyev gələcək, mənim, Emildir. Sonra bir dənə var, Gam House-ı tapdıq. Yerdə çörəyə var. Çörək. Onu neyləmək lazımdır? Götürüb qoymaq lazımdır qırağa. Gözlə. Bismillah deyin, qoyun qırağa. Bismillah. Hə, və qeydir indi isə Gam House-ı tapdıq. Bir də Hojo belə bir kanaldır. Hə, bir də şey videomuza keçməkdən qabaq demək istəyirəm ki, bu İbtondakı Huzi TV kanalına abunə ola bilərsiniz. Sərbazlıq videolarına baxa bilərsiniz. Bir də ki, kanalına abunə ola bilərsiniz. Sağ olun. Kanalına abunə ola bilərsiniz. Gəlin qədər Emin'lə görüşək. Huzi TV kanalı ilə yaraşı İbtondakı maraq doğuran kanalına abunə olun. Gəlin videonu izləyin. Salam, Allah razı olsun, salam. Emin'lə görüşdük, Emin'lə de sən. Salam, nətərsiz. Salam, yaxşı olasın. Mikrofon. O mikrofon, gəl danışım. 10 min, 20 min abunə bu. Mən 10 min abunə olmuşam, yoxsa yox. Hə, olmuşam. Doğrudan. 10137 yəm. Qəşə, sən mən sənə təbrik edin. Çox sağ ol. Dəyməz, nə iş? Çəkirəmişim məndə. Gətəşək. Və indi isə... Və yox, saçımızı 40 dərəcəq da 20 abunədə. Və gedəcək indi ki... 20 min sən. Yəni 40 dərəcəq, YouTube-u görüşməyə 40 dərəcəq. Və belə çıxardım, belə danışıram. Və gedib görüşmək, görüşməyə. Gəlməyən avtobus. Buna bak, qabağında deyəm ki, çıxacaq, sürəcəyib. Ego, ego, mən açıq yoxdur ki, mən açıq var. Yox, baxın, baxın. Ego, ego, açıq var. Düşmüş deyə. Mən açıq var. Yox. Və indi biz avtobusdayıq, gedirik. Yəni ki, 28 maddə görüşəcəyik. Görüşməmişdən qalaq belə bir şey eləyəcəyik. Gedəcəyik Nərmanova. Nərmanovda özümə bir dənə paltar alacam və bir dənə kafedə, bir dənə 20 min özlər bir dənə tort hazırlamışam sizlərə. Yazmışam ki, Malik yutu 20K abunə. Bananlı tortdur. Görək necə tortdur. Bananlı tortdur. Görək deyin necə tortdur. Yəni qəddatlı olacaq yoxsa yox. Gedəyik çataq. Bir də şey, demək istəyirəm ki, İnstagramda adım Aslan fake hesabları var. Yəni ki, mən sizə öz İnstagramımı deyirəm, altda burada yazılıb. Öz İnstagramım, burada altda yazılıb. Malik altdan xət, Yusuf altdan xət. Yəni ki, linklərdən də ora girə bilərsiniz. Linka da qoyacam, burada da adını yazıram. Girin ona, yəni follow atın, takip edin. Çünki başqaları fake hesab asırlar. Girin burdan, onu takip edin. Bir də linklərdə də var. Linklə girib İnstagramdan follow ata bilərsiniz. Malikin hesabı budur da, yəni başqa hesablar yalandır. Ha, yəni fake hesablardır. Bir dənə var, Malik Atlaqat, Yıldı Atlaqat 2018. O fake hesabıdır, onu bağlatdırdım o səhifəni. Hə, yəni belə də. Yəni, girin, follow atın. Ekskavator da, yaxı düşürüm. Emil Bayramov, Emil. Gedirik metroya, gəncliyim ola. Və indi isə maşınımızın qabağında. Maşınımızın qabağında. Yəni qaqaşı icazə verdi, şəkil çəkdirsin. Bu Nihad Əliyevin maşını. Gözə. Oran çəkdir, hə? Qaqaşı icazə verdi, şəkil çəkdirsin. Gəl bir şeylər. İndi isə maşınımızın qabağında yox deyə. Gəldim. Minmək istədim, prosta dedim ki, enerji işçilər var, bu zamanda hədiyə eləyim mənə. Hədə, hə. Bu mənim maşınlarımdan biridir də yəni. Mən bir dənə çəkiliş eləyə bilmirəm. Çəkdim. Təkrar dişkilər. Bu yəni ki, baxın, motor 6-8-dir yəni ki. Görünmürdü olsun. Mən, bax, sən inanma, 6-8-dir. Paya kimi deyə maşınlar. O kamaz var, bax, o kamaz. O kamazı da mən ora qoymuşam ki, işləmirdi, dedi, mən yazıqlar qoyum ki, gəzdiyim olmuşum. Hə də yəni, sən kamazınızda yəni. Bəli. Burda marajın yaşam müzakirəsi verir, yəni oradan sən... O, marajdan dilozda dedi, mən işəsəm. Çasın. Bizim cibimiz boş olsa da, ürəyimiz hamıya doludur. Pizza! Sənə söz güzədir. Mən çəkirəm, ha? Bu mənə tam olar, hə? Malik hansı seçir? Bunu bəyəndim, mən baxdım. Bir dənə çöndər. Abunə.
yoxlayırıq da. Qəşəydir. Qəşəydir, məncə də qəşəydir. Bir də bunu geyinib üstümüzə yoxlayaq. Sizcə belə yaraşır, bu paltar yaraşır mənə? Yəni baxın. Belə yaraşır, yoxsa indi görün göyü necədir, yoxsa elə yaraşır? Baxın, belə yaraşır. Burdan kartlardan verəcəm, göy yoxsa qara. Ne, o vaxta verən ağlasın da bilmir. Yaxı, hə? O vaxta verən ağlasın, onu da bilmir. İçin lazım. Göy yoxsa qara, hansı yaraşır? Məncə göy yaraşır, səncə? Yəni, də seçeyim. Məncə o birisi yaraşır. Məncə yaraşır. Görək Salam. Salam. Mən içirəm. Çox sağ yaxşı olasın. Çox sağ yaxşı olasın. Çəkirəm. Verəliyim. Mən Nihad Əliyev ilə görüşdü. Gedir indi hansısa bir kafaya. Salam var. Bir sürpriz də var. Bahattin gəlir. Orada. Qəşəm. Çatır metronu gəlir. Və Bahattin ilə görüşdü. Gedir indi isə yollanırıq orada. Bir şey deyim də. Salam. Yəni ki, belə də. Burada da YouTube-lar. Həzəs. Malik abim bizə tort kəsəcək. Bunlar siz, bizi tort hazırlayam, yəni bu qədər. Sağ ol, sağ ol. Siz sağ olun. Yəni gəlin tortu da baxaq da bir dənə. Torta. Bəs tortumuz. Göstər. Malik yırtı 20 qabını, çox sağ ol, Allah razı olsun. Emil Bayram. Malik yırtı 20 qabını, təbii ilə. Çox sağ olun. Bu da yemək lazımdır. Allah razı olsun, çox sağ olun. Bunu da yemək lazımdır. Yəni, nəyə? Salam, Nihat. Salam, Ali. Necəsən? Yaxşıyam, sən necəsən? Sağ ol, yaxşı olasan. Buradan izləyicilərimizə nə demək istəyirsən? Yəni ki, nə məsləhət vermək istəyirsən? İşin sirri tez-tez video açmaqdadır. Tez-tez video açsınlar. Və həvəslərə heç vaxt ölməsin. Məsələn, mən həvəsim ölübdür. İmtahandan kəsilmişəm buna görə. Nə qədər vaxtı video falan atmıram. Yəni, məsləhətim odur ki, tez-tez video açsınlar, həvəslər ölməsin və çalışsınlar ki, özləri istəyən yox, izləyicilərin istədiyi şeyi çəksinlər. Bəli, düzdür. Və bir dənə o konuşmaq deyirdi ki, bir insan istəyirsə, yəni... Nəsə idi o söz? Nəsə? O söz nəsə idi səncə? Bir insan istəyib və eləyə bilməyəcək heç bir şey yoxdur, yəni elə bir şey deyəsən. Hə, suyumuzu səyək, biləm. Kəsə bilsin. Ətərs. Malik abi. Abi deyək, çəkir. Yox, çəkmir. Zəng gəlir deyək, zəng gəlir deyək. Kəsdin mi? Ha. Ha, bir şey Malik. 100 min lira. İnşallah. Yırtın özüm yesin. Bitbox battle edəcək. Yanımda Emil. Yeah. Yeah. Və Nihad Əliyev var. Və burada bitbox battle edəcək. Görək kim ən yaxşı bitbox edəcək. Yəni Emil, burada mənim, yəni bitbox sınaqlardan Emil var. Bəli, mənim varam. Yəni bitboxda, yəni bitbox haqqında eşitmədiyimiz Nihad var. Bəli. Emil, bir dənə elə. Sən bunu bacararsın. Mən başlayıram belə remix-i memix-i tam. Udmalı yox. Drop the bass. Hey. Hey. So, biz udacaq. Biz udmalı yox. Eləyək. Onlar bir komanda, biz bir komanda yəni ki. Klasik bir beatbox-ım var, onu eləyəcəm. Yo. Qışı. Emin, sən bir dən belə emin. Bu, cübül elə bilər. Yəni ki, oranı... İndi isə, yəni ki, onlar... Bir dəmə. Yəni, siz bazara bilmədiniz, yəni ki, indi mən elə... Yox, həqiqətən, yəni ki, hərəsinin eləyə biləcəyi yaxşı bir yönləri var. Sən, siz eləyə bilirsiniz, o eləyə bilmir, o elədiyibizə siz eləyə bilmirsiniz. Yəni, belədir, burada dostluq qazandı, amma mən kimisə qazandırmaq istəyirəm. Bir dəmə, indi məndə idi sıra. Hə, siz də... Bax, görə bir mahnını tapa bilirsiniz. Tapsa zəhər mahnını aşağıya adını yazarsınız.
Papillon, den haben wir gerne Schachs, Schachs, Schachs. Dann, dann. Emir bizi yedilər Emir. Mən öz rəyimi kimi. Biz daha gedəydə, çıxaq gedəydə. Emir bir də səninlə Emir bağlama. Dayan, dayan, dayan. Bu nədir çəkdin? Şirləşim bitməsin. Sən çıxıb gəlmiş şey biz bura. Baxın, siz baslar Nihatda qəşəy idi. Emildə nə bilim, Emildə heç nə qəşəy deyildi. Daha nə? Sən onu içəsən? Şşşt, yəni ki, yəni biz qazandıq da, yəni. Yox, yuxarıdan, bax siz də kim? Yox, siz də. Məncə Nihat. Yox. Bəs siz də? Emil. Emil. Siz də? Yox, həqiqətən yəni. Nihat. Nihat, məncə də Nihat. Emil, sən də kim? Özün bilən, özün qərar ver. Nə bilim, Allah. Bir evdəyəm də? Dostluq qazandı. Dostluq qazandı. Məndən soruşmadı, mən özümdən soruşmadı. Yox, dostluq qazandı, mən birini qazandırmaq istəyirəm. Emil, Emil, bərabər, bərabər. Yox, olmur, mənim fikrimcə, kanalın yaşı mən deyiləm. Deyirəm Nihat. Deyirəm, sən də gördünüz, bax, Füsadır, yəni ki. Füsadır, yəni belə oldu, qazanan Emil, qazanan Nihat Əliyev. Bəs? Hə, yox, deyil. İzləyicilər, burdan ilk kartlarından, səs vermədən bax, deyə bilərsiniz ki, kim qazandı? MC Emil, yoxsa yaralı Nihat? Nihat, yaralı şişkəliyəm. Yəni ki, bu gün də belə oldu, yəni. Nihat da bayaqları şey yutdu, Emil yutdu, yəni bir dənə də gözəl beatbox seçdi. Belə oldu videomuz, saat 4-də gəlmişdi. Gözəl, yəni deyək belə 5-də, uzağı 5-də. 6, 7, 8, 3 saat qəşəy yutdu. Danışdıq, söhbət elədik, biraz YouTube barəsində gələcək planlardan falan. Sonra bu bəzi məsələlər var, YouTube Azərbaycan daxilində. Onlardan danışdıq. Ümid varam ki, Malik gələcəkdə Azərbaycanda ən böyük kütüverlərdən biri olar və amin inşallah. Belə bu qədər. Bahatin abi, sən nə deyirsən? Çox sağ ol. Çox sağ ol. Sizə də. Bu Azərbaycanda YouTube-da, məsələn, deyə bilərsiniz ki, indi mən niyə başqa uşaqlarla birlikdə vloglar falan çəkmirəm? Belə bir şey var, Azərbaycan YouTube-unda çox uşaq var YouTube-a başlayan, amma hər bir uşaq uğur qazana bilmir. Hər bir uşaq kiçik bir zamanda böyük abunələrə, böyük izləmələrə sahib ola bilmir. Və Malik bir şeylər bacarıbdır Azərbaycan YouTube-unda. Digər uşaqlardan fərqli olaraq bu uşağın izlənməsi var, bu uşağın abunələri var. Bu uşaq öz gücünü göstərə bilir, bu uşaq yeni bir şey istehsal eləyə bilir. Və buna görə də, məsələn, mən həmişə demişəm, indi də deyirəm ki, Malik hak edir bunu. Allah Allah, çox sağ olun. Siz də, mən də, yəni, davam edin istəyirsinizsə. Mən dərslərimə görə şeyləmirəm. Sağ olun. Sağ olun. Yetdi. Bu gün də videomuzun sonuna qədər. Kanalıma abunə olmaq, sən olmaq və bəyənməni unutmayın. Sağ olun, salamat qalın. İndi isə gəlir bunu oynamağa, gəlmə oynayaq da. iPhone X yoxdur, ayıq. Malik, yavaş ol, Malik. Mahnı başdır adam əyəzənlənir. Yaxşı.